الرحمن الرحيم إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد، أتممنا ولله الحمد والمنة ما يتعلق بصفة الوضوء والاغتسال والتيمم. يبقى معنا بعض المسائل في الطهارة، منها آداب قضاء الحاجة. نعم، بسم الله والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، biz dastamazın necə almasını, o namazı dastamazın farzlarını, şərtlərini, ədəblərini necə alma formasını öyrəndik. Bir də qaldı ayaq yoluna çıxmağın ədəbləri qaldı. El asl en el insan yecib aleyh satr el avra. Birinci odur ki, insan ayaq yoluna çıxanda mütləq insan övrət yerini örtməlidir, yəni gizlətməlidir. Fayadxul əzə دخل المرحاض يغلق الباب وهذا يكون به ستر العورة. نعم. مثلاً أياخ يولنا جرندا قافنا باغلام باغلام أبو أرتق بنلان يعني كأورت يرني أورت مش سايلر. وإذا لا يوجد دورات مياه مبنية أراد أن يأتي حاجته مثلاً في الصحراء أو كذا يستتر بشيء عن عيون الناس، أشجار أو أحجار أو بناء أو غيره. أما بس أشخلا بلا بير أشخلا خيردا أياخ يولنا تشخان insanların gözünden uzaklaşır. Məsələn, bir ağaçla, yaxud bir daşla, nəyinsə arxasında gizlənir, insanların gözündən gizlənmiş olmalıdır. Və illəm yəcid şeyən yubid. Əgər heç nə gizlətməyə, heç nə tapmazsa, tam insanlardan uzaqlaşır, uzaq bir yerə gedir. Yətəxərra məkən liqada'l həcə, yəni məkən leyin, hətta la yərtəd əleyhin rəşaş, rəşaşəl bəul. Elə bir yer seçir ki, ayaq yoluna məsələn, su başına çıxanda məsələn, xüsusən də, yəni məsələn, torpaq yumşaq bir yer olsun ki, üstünə geri sıçramasın. يحرم عليه البول في الماء الراكد الذي لا يجري يعني في المستنقعات والبرك مثلا sonra axmayan sulara məsələn bir hansı qab balacı göl məsələlərə elə bir yerlərə ayaq yoluna su başına çıxmaq haramdır وفي اماكن جلوس الناس sonra insanların oturduğu yerə ayaq su başına çıxmaq və ya ayaq yoluna çıxmaq haramdır تحت الاشجار المثمره sonra meyvə verən ağacların altına ayaq yoluna çıxmaq su başına çıxmaq haramdır حتى ولو كان يؤذي الكفار او اهل البدع لا يجوز هذا يعني حتى bununla insanlara yani hatta kafirlere bile eziyet vermiş olarsansa yani Müslümanlara değil kafirler bundan eziyet çekse bir de tehlil eziyet çekse bu da yine caiz değildir اماكن وقوف الناس مثلا انتظار الحافله او تحت الاشجار التي فيها ظلال يستظل بها الناس مثلا avtobus dayanacaqları kimi və yaxud insanların köngələndiyi ağac kimi belə bir yerə ayaq yoluna və ya su başına çıxmaq nədir? Haramdır, icazəli deyil. Nəam, la istiqbil al-qibla və la istidbirha. Ayaq yoluna çıxanda nə qibləyə tərəf çevrilmirsən, nə də arxanı çevrilmirsən. Və la yadxul ila al-hammam bi şey fihi zikrullah, al-mushaf aw kutub al-ilm. Ayaq yoluna gələndə özünlə bərabər, yəni ki, Allahın zikri olan heç nə salmaq, içəri salmaq olmaz. Məsələn, üstündə Quran var və yaxud şəri kitablar var. Belə şeylə ayaq yoluna girmək olmaz. Və yəmtənə min kəlam min al-kəlam allazi fihi zikrullah subhanahu wa ta'ala. Yəni Allahı zikr oradakı o danışıqdakı Allah zikri var. Elə şeylərlə ayaq yolunda bu şeylə zikirlərdən çəkinmək. Məsələn, inşallah, maşallah məsələn belə sözlərdən çəkinmək. Amma kəlam ad-dunya la yatakallam illa 'inda al-haja. Kan yurid ma' məsələn qata' anhu al-ma' və yətləb min axar an yunawilhu al-ma'. O ki qaldı adi dünyəvi danışmağa ehtiyac varsa danışa bilər. Məsələn, su kəsildi, ayaq yolundan çağırır ki, ey falan kəs mənə su gətir. Yuqaddim ar-rijl al-yusra 'inda ad-dukhul wal-yumna 'inda al-khuruj. Gələndə sol ayaqla gəlirsən, sağ çıxanda isə sağ ayaqla çıxırsan. Wa yaqul 'inda ad-dukhul bismillah, Allahumma inni a'udhu bika min al-khubth wal-khaba'ith. Gələndə deyirsən ki, bismillah Allahumma inna a'udhu bika min al-khubuthi wal-khaba'ith. Yani Allah böyük və erkək və dişi şeytandan sənə sığınıram. Bit-taskin al-khubuth yashmal ash-shayatin wa ghayra ash-shayatin. Naam. Bununla da bu şeytanları istər və qeyri şeytan və qeyri şeytanları hamısını əhatə edir yani bununla. Wa idha kharaja qala ghufranak. Çıxanda isə deyir ki, Allahım məni bağışla deyir, ghufranak deyir, Allahım məni bağışla deyir. Yani anna Allah subhanahu wa ta'ala kama azala anhu al-adha al-hissi yuzil anhu adha az-zunub. Necə ki Allah Taala bundan əziyyət verən şeyləri apardı ayaq yolunda. Eləcə sən Allah azza ve celle-dən istəyirsən ki ondan günahları səndən aparsın. Wala
يبقى في الحمام في دورات المياه أكثر من الحاجة. Ayak yolunda ihtiyaç olanla artık miktarda kalmak olmaz. فإذا انتهى من قضاء الحاجة من البول أو من الغائط لابد أن يقطع هذا الخارج من السبيلين. إما باستعمال الماء أو باستعمال الحجارة أو المناديل أو الأخشاب. ما يقوم مقام الحجارة؟ İhtiyacını ödeyenden sonra ayak yolunda mütlak önden ve önü ve arkayı temizlemelidir. Yani bu ya suyla olur ya daşla veya daşı əvəz eləyir mesela dəsmalla, kağızla, taxtayla bu kimi şeylərlə. İstimal el ma vazih, məlum. Suyun təmizləmək bəllidir necə olur. Amma istimal el hicara, labud fi istimal el hicara, ma yaqum maqam el hicara kel manadil mesela aw el axşab aw el xirat aw el qumaş. Naam. Suyla almaq bəllidir. O ki qaldı daşla və yaxud salfetka ilə və yaxud taxtayla bu kimi şeylərlə təmizlənməyə labud من استعمال أقل ما يكون ثلاثة أحجار أو ثلاثة مناديل. يعني أن أزي 3 دنا داش olmalı veya 3 دنا salfetka olmalı. يعني لا يصح أن يمسح بالمنديل أو بحجر واحد من مكان واحد ثلاث مرات لأن المسحة الأولى كانت على الحجر وهو طاهر لكن المسحة الثانية كانت على الحجر وهو نجس ما استفاد شيء. نعم. Çünkü mesela eğer mesela bir daşla veyahut bir salfetka ile bir dəfə sürtdün, təmizlədin. Birinci dəfə təmiz idi. Eyni salfetka ikinci dəfə işlədəndə artıq o mudardır. O mudarla təmizləyə bilmirsən. Əksinə daha da mudarlayır oranı. فثلاثة مسحات أقل ما يكون إذا انقطع الخارج من السبيلين وإن لم ينقطع يزيد. Ən az 3 dənə yəni daşla və yaxud 3 dənə salfetka ilə təmizləyirsən, bir şərtlə ki bu 3 dənə ilə tam təmizlənmiş olsun. Yox əgər təmizlənməsə 3 dəfə ilə daha da artırır, 5 və yaxud daha artıq eləyir. Kayf ya'rif annahu inqata' aw hasala an-naqa' aw hasalat at-tahara bi an yanj'a al-mandil aw al-hajar jaf, yani laysa fihi athar bawl wala gha'it. Yani onu kəsil hadi şeyx. Kayf na'rif an-naqa' na'rif at-tahara an intaha wa inqata' hadha al-athar bi an yarji'a al-mandil aw al-hajar jaf laysa fihi athar bawl wala gha'it. Bi hadha na'rif an-naqa'. وإن راجع الحجر أو المنديل فيه أثر بول الغائط لابد يزيد. نعم. مثلا نجا بالنسبة لك تمزدين أخرنجي تمزدين ميتا يخطاش نيخ سلفيت كينا كيرو سنكي تمز غايت يعني üzerinde yine sidik kalmıyor yine necaset kalmıyor. Bu şekilde kaydarsa o şekilde görürsen demeli temizlenirdi. Yok yine de nesel kalıp üstünde varsa demeli hala temizlenmiyor. Nöbetini istifade edemek lazım. ولابد أن تكون الحجارة والمناديل طاهرة لا نجسة. Hemsinin bu temizlediğin taşlar veya yaxud salfetka mütləq təmiz olmalıdır, mudar şey olmamalıdır. ولا تكون محترمة يعني فيها شيء من كلام الله القرآن أو كتب العلم أو الأحاديث. Məsələn, o həmçinin o vərəqlərdən və yaxud vərəqdən istifadə edirsənsə, orada Allah ayələri və yaxud elmi sözlər, hadislər, belə şeylər yazılmamış olsun. وكذلك لا تكون من طعام الإنس أو طعام الجن أو طعام دواب الإنس أو طعام دواب الجن. Həmçinin bu nə insanların yeməyindən olmamalıdır. İnsanların yeməyindən təmizlənmək olmaz və yaxud cinlərin yeməyindən təmizlənmək olmaz və yaxud insanların miniklərinin yeməyindən təmizlənmək olmaz və yaxud cinlərin miniklərinin yeməyindən təmizlənmək olmaz. Və la yəməs zəkəru bi yəmini. Əmsillə şey təamə. Təamə l-ins الخبز. İnsanın yeməyi məsələn çörək kimi. Çörəklə təmizlənmək olmaz. طعام الجن العظم. Məsələn cinlərin yeməyi nədir? Sümükdür. طعام دواب الانس معروف كالبرسيم مثلا. Şəir məsələn. Au şəir. Məsələn insanların miniyi məsələn deyək ki buğda kimi, yaxud deyək ki qarğıdalı kimi. O kimi şeylərin təmizlənmək olmaz.